Abbas İmanov, Azərbaycan Beynəlxalq Universitetinin müalicə işi fakültəsində ali təhsil aldıqdan sonra Sumqayıt Şəhər Təcili Tibbi Yardım Xəstəxanasında ümumi cərrahiyyə ixtisası üzrə internatura təhsilinə də yerlənmişdi. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə mütəmadi olaraq müxtəlif illərdə yerli və xarici ölkələrdə təşkil olunmuş bir çox elmi praktiki konferans, seminar və tədbirlərdə iştirak etmişdi. O cümlədən əsasən Türkiyə olmaqla bir çox Avropa ölkələrində plastik cərrahiyyə üzrə ixtisaslaşma kurslarını da müvəffəqiyyətlə bitirmişdi. Həkim ümumi cərrah Abbas İmanov abdominoplastika, liposaksiya, süd vəzi implantı, vaginoplastika, tam ginekoloji əməliyyatlar olmaqla həm də kök hüceyrə müalicə üsulunda son texnologiya hesab edilən lipokub vasitəsilə kök hüceyrə əldə etmə, plastik ortopedik sahələrdə tətbiq etmə əməliyyatlarını icra edir. Həkim ümumi cərrah Abbas İmanov hal-hazırda Sumqayıt şəhər 3 saylı xəstəxanası və Doktor Az klinikasında həkim ümumi cərrah olaraq fəaliyyətini davam etdirir. Hər vaxtınız xeyir olsun, əziz dəyərli izləyəcəyimiz. Həftənin sonuncu iş gününə sizlərə salınırıq və gözəl bir həftə sonu arzuluruq. Qarşıdan həftə sonumuz gəlir. Bugün isə həftənin cümə günündə sizlərin bütünlükdə, belə deyək, istər xanımlar, istər bəylərin ekrana daha yaxın yerləşməsini xahiş edəcəyik. Çünki saatlarınız 15:00 göstərsə, bu deməkdir ki, bilgilənmək zamanıdır. Bugün daha çox gözəllikdən danışacağıq, sağlamlığın yanı sıra. Çünki günümüzdə istər bəylər, istər xanımlar, ələ xüsusda 80-90% xanımlar, hər birimiz gözəlləşməyə can atırıq və gözəlləşmək üçün müxtəlif metodikalara əl atırıq ki, bunların da demək olar ki, ən başında estetik cərrahiyyə dayanır ki, estetik cərrahiyyə günümüzdə istifadə olunan və müraciət elədiyimiz ən aktual, ən çox müraciət edilən əməliyyat növlərindən biridir. İstəyəcəyik bu haqda danışaq və mütəxəssisimizlə, həkimimizlə birlikdə estetik əməliyyatlardan, onların mövsümü xüsusiyyətlərini və bu sahədə ən müasir üsulların tətbiqindən danışacağıq, yeni metodikalardan danışacağıq. Proqramımızın birinci yarım hissəsi canlı yayımlanır və qeyd edeyim ki, canlı yayıma qoşulmaq üçün də 012-404-84-73 nömrəmiz də aşağıda qeyd olunacaq. İstərsə də Abbas doktorun əlaqə nömrəsi qeyd olunacaq ki, istər canlı yayıma qoşula bilərsiniz, istərsə də doktorumuzdan əlaqə saxlayıb müraciətlərinizi eləyə bilərsiniz. Sizləri çox intizar saxlamadan istəyirəm ki, mütəxəssisimizi qeyd edək. Odur ki, həkim, ümumi və estetik cərrahımız Abbas doktor İmanov studiyamızın qonağıdır. Xoş gəlmişsiz doktor. Hər vaxtınız xeyir olsun. Az öncə dedim statistikanı. Əslində statistika heç də 80-90% deyil, hətta 90% üzəri estetik cərrahiyyəyə müraciət edənlər məsələn xanımlarımızdır. Ümumiyyətlə bu əməliyyat növü, hansı ki estetik əməliyyatlardan danışırıqsa, bura daxildir sinə implantları, eləcə də liposaksiyalar, abdominoplastika, süd vəzinin böyüdülməsi, kiçildilməsi, istərsə də üzümüzdə baş verən hər hansı bir estetik müdaxilələr. Bunlar patientin istəyi üzərində təyin olunur, yoxsa həkim göstərişi olmalıdırmı? Mən də salam deyirəm, təşəkkür edirəm. Əleykümselam. Bu estetik cərrahiyyə pasientlərin müraciəti, istəyi və təyinatı biraz aktual bir və geniş bir mövzudur. Adətən burada estetik cərrahiyyənin təməl prinsipi olaraq, yəni var estetik cərrahiyyə, var plastik, rekonstruktiv cərrahiyyə. Estetik cərrahiyyə pasientin özünün istəyi nəzərə alınaraq həkimlə qarşılıqlı razılaşma və göstəriş əsasında icra olunan bir şeydir. Məsələn, xəstə üz gəzinləşdirmədir, məmə böyütmədir və yaxud da kiçiltmədir, liposuction, blifarada, yəni dəyişiklik istəyərək müraciət üzərində olunan əməliyyatlar, bəli, pasient və həkim qarşılıqlı bəli, qərar əsasında olunur. Amma rekonstruktiv plastik cərrahi bir mövzuda artıq pasientin həyat şəraitində daha da yaxşılaşdırılma, anadan gəlmə və qazanılmış digər problemlərini aradan götürülmək üçün həkim göstərişi ilə icra olunan bir əməliyyatdır. Ümumiyyətlə, estetik əməliyyatlarla bağlı bəzi mənbələrdə qeyd olunur ki, isti mövsümlərdə eləmək olmaz, bəzi mənbələrdə qeyd olunur ki, isti mövsümdə olar. Yəni, bu haqda da doğru bilinən yanlışlar çoxdur. Amma bir izləyici, bir insan olaraq qeyd edelim, bir xanım olaraq ki, adətən yay mövsümündə hər kəsin məzuniyyətləri
məmnuniyyət vaxtı olur deyə, yeni sezona daha gözəl görüntü olsun deyə. Bəzi xanımlar mən tanıram ki, məsələ yaya salırlar. Yəni bu iyul-avqust aylarına salırlar bu estetik cərrahiyyələri, estetik əməliyyatlarını. Mütəxəssisdən soruşmaq istəyərdim. Estetik əməliyyatların mövsümü var mı? Mövsümü, ümumiyyətlə, heç bir cərrahiyyədə olan hər hansısa bir xəstəlik onun əməliyyatı üçün müəyyən bir mövsümü göstəriş və əks göstəriş təyin olunmur. Bu, fərdiyyətdən asılıdır. Yəni, insanın özünün istəyindən, xüsusən də estetik bölümdə olunan o müraciətlər, pasientin iş şəraitinə, həyat şəraitinə, vaxtına, zamanına necə uyğun olursa, ona görə təyin olunur. Düzdür, daha çox üstünlük verilir yaz və payız aylarında. Bu da həm qeyd etdiyiniz kimi tamamilə doğrudur. Yəni, götürdükləri məzuniyyət müddəti və mövsümü, yay mövsümü ilə əlaqədar daha incə bir paltarla geyindiyinə görə daha bədən quruluşunu normal bir formaya salması üçün yaz öncəsində müraciət daha çox olur. Xüsusən də bu aylarda daha çox. Yaydayıqsa, yay ayındaysa, hansı ki yayın ən qızmar dönəmlərini yaşırıq hal-hazırda, elə bir əməliyyat növü varmı ki, rinoplastika olsun, abdominoplastika və yaxud digər əməliyyat, icra etdiyiniz əməliyyat növləri, onlar sırf yay ayında icra olunmalıdır və yaxud yay ayında icra eləməyə qəti qadağandır. Xeyr, o hamısı asılıdır insan orqanizmi sağlamlıq durumuna. İndividuallıq. Bəli, somatik xəstəlikləridir, əməliyyata göstəriş, əks göstərişlərdir, onunla bağlıdır. Tamamilə mövsümü olaraq, yəni hər hansı bir əməliyyatın icrası üçün filan mövsüm uyğundur deyə bir şey yoxdur. Kök hüceyrə barədə keçən efirimizdə, ilk efirimizdə ətraflı məlumat verdiniz. Bir çox doğru bildiyimiz yanlışları sizin sayənizə aydınlıq gətirmiş olduq. Bugün isə estetik cərrahiyyədən danışırıq daha çox. Bəs estetik cərrahiyyədə kök hüceyrənin tətbiqi nə dərəcədədir? Estetik cərrahiyyədə... Hansı hallarda? Bəli, kök hüceyrənin tətbiqi keçən efirdən qeyd eləmişdik. Bunun əldə olunması, təməl prinsiplər nədən ibarətdir? Kök hüceyrə orqanizmə yer edilən zaman orada yeni bir toxumaların, daha cavan hüceyrələrin əmələ gəlməsi, eyni zamanda kollagenaz sistemin yuxarı olması, toxuma turqorunun artırması və bir çox digər səbəblər bədənin gəncləşdirməsində çox önəmli yer tutur. Ona görə xüsusən də dolğu əvəzi pi ilə qatqı şəkildə və yaxud da ki, ayrılıqda kök hüceyrənin özünü xüsusən üz nahiyyə, dəri içi, dəri altı, fasiyə, bəli, sümük üstlüyü nahiyyədə müxtəlif 3 ölçü var bizdə milli, makro və nanofat şəkilində yer edilərək üzə forma vermək, daha gənc hüceyrələr bərpa olmaq, dərdə olan çapıqların itirilməsi, əzələlərə həcm vermək, vətərləri bərkitmək, bu kimi effektləri almaq üçün biz kök hüceyrədən lipofilling deyilir, üzə pi köçürməsi zaman istifadə edirik. Bunun həm qalıcılığını artırmış oluruq. Yəni, köçürdüyümüz adi pi-in 30-40% qalırsa, kök hüceyrə ilə pi transfer edən zaman 96-97% yəni statistika var ki, qalıcılıq olur. Mən bu sualı da istəyərdim, səslədirəm. Çünki üzümüzə hər hansısa bir kök hüceyrə tətbiq olunursa, ümumi anestezi altında olur. Düzdürmü? Ümumi narkoz dediyimiz. Bəli. Və kök hüceyrə tədavisi, kök hüceyrə müalicəsinin yanı sıra hansı əməliyyat növü istifadə oluna bilər? Bəli. Kök hüceyrənin, keçən qeyd etdiyimizə alınması yerli anesteziyayla da alıb istifadə etmək mümkündür. Eyni zamanda ümumi anesteziyayla. Baxır, bizim işimizin həcmi nədən ibarət? Yəni, lokal olaraq üzün müəyyən bir şöbələrində işləyəcəksə, o zaman lokal olaraq biz pi-yi alıb, kök hüceyrəni əldə edib, üzün müxtəlif nahiyyələrini transfer edə bilirik və pasient oyaq olur, heç bir ağrı, narahatçılıq olmur. Əgər işimizin həcmi daha geniş bir həcmdədirsə, biz liposaksiya edəcəyik, abdomen eləyəcəyik, üzgərmə yanaşı, üzgərmə ilə yanaşı lipofilling edəcək. Yəni, əgər əməliyyatımızın həcmi genişsə, o zaman ümumi anesteziyadan istifadə olunur. Təyin olunmuş əməliyyatın həcmi nədirsə, yəni istər üz, abdominal, məmə kombinə şəkilində bütün əməliyyatını toplam eləmək mümkündür. Yeni bir texnologiya var, hansı ki Azərbaycanda həkimləri kifayət qədər yaxşı tanıyırıq və bilirik ki, adətən bu texnologiya Azərbaycanda deyil də, Türkiyədən gələn mütəxəssislərin icra etdiyi texnologiyadır, amma Azərbaycanda Abbas doktorun icra etdiyi bir texnologiya var ki, hansı ki bunun adı LipoCube SVF texnologiyasıdır. Bu kök hüceyrə müalicəsində tətbiqi və üstün cəhətləri haqqında istəyərdik danışaq. Bu metod, bu LipoCube-lər dediyimiz və bu texnologiyanın, yəni İngiltərədən bunun istehsalı başlayıbdır. Amma Amerikada, Avropada, Yaponiyada, dünyanın bir çox ölkələrində
Bunun beynəlxalq bir lisensiyası, sertifikatı var. Bizim ölkədə də tanınır. Yəni bunun mütləq göstərişləri, əks göstərişi olmadığı, orqanizmə yad və zərərli təsir olmadığı təsdiq olmuşdur. Ona görə sərbəst rahat istifadə olunur. Bu metodun üstünlüyü nədən ibarətdir? Birinci üstünlüyü ondan ibarətdir ki, adi kök hüceyri almaq üçün sümük iliyindən alınmalıdır, ya dörün göbək ciyəsindən alınmalıdır. Böyük laboratoriya lazımdır, alınan kök hüceyrənin əldə olunması aydan artıq vaxt tələb edilir, maliyyə çox xərc olunur. Amma lipoküp vasitəsilə əldə olunan kök hüceyrə qısa bir müddətdə əməliyyatxana şəraitində alınan kök hüceyrələr cell drive aparatında sentrifuqdan keçirilərək kök hüceyrələr pildən ayrılır. Və ayrılmış kök hüceyrə qısa bir müddət ərzində, yəni əməliyyatın içində xəstəyə transfer olunur. Bunun üçün xəstənin laboratoriya gedib təkrar kök hüceyrə transferi üçün gedib gəlməsinə ehtiyac olmur. Maliyyəsi münasib başa gəlir və bədənə heç bir yad təsiri yoxdur, çünki bədənin özündən alınır və özünə istifadə olunur. Digər üstünlüyü bu qapalı sistemdir və əldə olunan pi qapalı sistemdən alınır, qapalı sistemdə ayrılır, qapalı sistemdə də orqanizm yer edilir. Yəni burada nə infeksiyalaşma, nə də ki, yad bir maddənin bədənə təsir olma ehtimalı sıfırdır. Günümüzdə ümumiyyətlə ölkəmizdə son dövrlərdə kök hüceyrə müalicəsi çox böyük populyarlıq qazanıb deyərdik hətta. Amma heç də hər kəs sizin kimi və yaxud da digər mütəxəssislər, peşəkarlar kimi bu əməliyyat növünü peşəkarcasına həyata keçirmirlər. İstəyərdim günümüzdə bu əməliyyat növünü çox sıx-sıx tətbiq edən bizim dəyərli mütəxəssisimiz, həkimimiz olaraq kök hüceyrə müalicəsində uğur qazanmaq üçün, uğurlu nəticə göstərmək üçün nələri bilmək vacibdir? O sual səslənirək sizə. Birinci şərt, ümumiyyətlə, bütün bizim işlərimiz iki tərəf var. Pasient və həkim tərəfidir. Yəni, həkim doğru diaqnozu qoymalıdır və həqiqətən bu prosedur o pasientə göstərişdirmi? Əgər göstərişsə, orada uğur olunacaq və pasient yaxşılaşacaq. Əgər yox, göstəriş deyilsə, nisbi göstərişsə, pasientin yanaşı xəstəlikləri varsa və yaxud da ki, icra olunacaq nahiyyə, götürək ki, diz oynaq artrozdur, yanaşı iltab var, buna kök hüceyrə köçürərsən, effekt almasın. Yəni, bu həkimin düzgün diaqnozu və ona icra olunacaq kök hüceyrənin xəstəlik üçün uyğun olub-olmasın, müəyyən etməsi əsas şərtdir. Adətən estetik cərrahiyyə zamanı biz daha çox izləyəcəyimizin, xanımlarımızın fikirlərini alırıq və tamaşaçıların arasında adətən bu cür suallar verənlər izləyəcəyimiz olur ki, əməliyyatdan sonra estetik cərrahiyyədən daha çox da abdominoplastika əməliyyatına və yaxud da liposaksiyada o xırda tikişlərin, xırda hansı ki dəliklərdən daxil olaraq orada liposaksiya əməliyyatı icra edirsiniz, onların izinin qalıb-qalmaması ilə bağlıdır ki, hansı hallarda iz olur, hansı hallarda ümumiyyətlə iz qalmır, izin qalıb-qalmaması, tikiş izinin qalıb-qalmaması, həkimin peşəkarlığından mı asılıdır, hansısa pasientin tikişə diqqətindən mi, qayğısından mı asılıdır, hansı hallarda, yəni necə olur bu gedişat? Bu çapıq məsələsi, yara izi məsələsi dünyada cərrahiyyədə, xüsusən də estetik cərrahiyyədə aktual bir məsələdir. Çünki bir az doğru bilinməyən məlumatlar var ki, pasientlərdə lazerlə tikiş kimi məsələn, lazerlə tikiş deyə bir şey yoxdur. Və yaxud da ki, əməliyyat olacağım, çapığım bilinməsin. Yəni, bunu heç bir dünyanın heç bir yerində, heç bir cərrah onun qarantisini verə bilməz. Çünki bu, orqanizmlə asılıdır. Orqanizmdə onu müəyyən etmək üçün elə bir laborator və instrumental müayənə metodu yoxdur. Yəni, bu, fərdiyyətdən asılıdır. Həkim əməliyyatdan sonra estetik tikiş qoyur. Əməliyyatın dərhal sonrası pasient yarasında görünür ki, bir xətt kimi nazik yara izi var və etdiyi iş odur. Artıq ondan sonra necə əmələ gələcək? O, artıq orqanizmdəki olan fibrinogen, kollagenaz və digər sistemlərdən asılıdır. Günümüzdə ümumiyyətlə pasiv həyat tərzinə və yaxud da qidalanmamıza görə əksər xanımlar qarın bölgəsindəki artıq piylərdən əziyyət çəkir və illər öncəsindən qadınların beli incə ağlımızda qaldığı üçün daha çox düşünürəm icra olunan əməliyyatlar bədən şəkilləndirmə, liposaksiya, abdominoplastikadır ki, günümüzdə gənc xanımlar, heç anı olmayan, ailə qurmayan xanımlar var ki, kompleks keçirdirlər və müraciət edirlər ki, həyatımı kompleksiz yaşayayım. Yəni, bu əslində çox normal bir haldır, çox hörmət elədiyimiz bir situasiyadır. Amma bir nüans var ki, liposaksiya və abdominoplastika əməliyyatından sonra həmin o gənc xanım daha sonraki illərdə hamilə qala bilərmi, hamiləlik planlaşdıra bilərmi, doğuş həyata keçirə bilərmi, fəsadları varmı? Bəli, demək, liposaksiya və abdominoplastika əməliyyatı
Bu, qarının dərinin altında olan təbəqədə və dəridə aparılan bir əməliyyatdır. Əzələ və digər qatlarda heç bir müdaxilə olunmur və onun hamiləliyi heç bir əks göstərişi yoxdur. Amma məsələ nədir? Liposaksiya dəraltı pi qatını götürmək üçün, yəni bunun gələcəkdə hamilə də qala bilər və onun gələcəkdə dəraltı pi qatının dəyişməsinə təsir yoxdur. Amma abdominoplastika olunan pasientlərdə, nəyə görə bu sual biraz aktualdır, hamiləlikdən sonra qarın böyüdüyünə görə əzərlər yenidən aralanır və qarın quruluşunda dəyişmə olur. O baxımdan, əgər əməliyyat olacaqsa, hamiləlik ona görə düşünülmür ki, onun çəkdiyi əziyyət, apardılan əməliyyat yenidən təkrar edilmə imkanı şərait yaradır. Çünki əzələ aralanır, dəri boşalır və o yüzdən əvvəlki effekt itir. O səbəbdən bir. Daha sonra suallar arasında bu var ki, düşünürəm, sizə də suallar bu istiqamətə daha çox gəlir. Yenə də gənc xanımlarımız var ki, süd vəzlərindən dolayı hətta onların onurğalarına ziyan olur, süd vəzlərinin həddən artıq genetik olaraq böyük olması və yaxud da ki, onlara diskomfort hissini yaratması, eləcə də kiçik süd vəzləri sahibi olaraq implantlarla böyütmək, yəni quruluş vermək istəyən xanımlar var ki, onların onkoloji xəstəliklərə yoluxması, gələcəkdə onkoloji xəstəliklərlə rastlaşması və eyni zamanda süd vermə mərhələsi, laktasiyon dövr. Bu sual da çox gəlir, yəqin ki, sizin özünüzə. İstəyərdik bu haqda da aydınlıq gətirəsiniz. Bəli, zətən müraciətlərin içində süd vəzinə görə əksərən məmə kiçildirməyə daha çox müraciət olunur. Nəyin ki, süd vəzinin böyütmə və implanta, məsələn, mənim əməliyyat elətdiyim sahə üzrə daha çox müraciət məmə kiçiltmədir. Çünki bu sağlamlıq üzərinə müraciət edir əksəriyyəti də 90%-i. Süd vəzinin həddən artıq böyük olması, sağlam olması, kilo yarım, bir kilo, yəni bir süd vəzinin çəkidə olması boyuna, onurğaya, kürəyə ağırlıq verir, həqiqətən əziyyət verir, masterasiya yaranır, dəridə sürtünmə yaranır, yəni ona görə müraciət olunur, əməliyyat olunur. Əməliyyatda müraciət edən pasientlər içində yaşlı, həmçinin heç hamiləliyi olmayan, laktasiya olmayan pasientlər də var. Onların da bəli, birinci verdiyi sual bundan ibarətdir ki, gəlis ailə quranda uşağa süd verə biləcəyikmi? Cavab əlbəttə ki, bəli, çünki bu əməliyyat zamanı süd vəzi axarları tam qorunub saxlanır. Süd vəzindən işimiz olmur? Heç bir, yəni süd vəzi axarlar yerində saxlanır. Onun ətrafında olan pi toxumalar da aparılır əməliyyat, dəridə aparılır əməliyyat. Anın struktur, qidalanıcı damar, sinir dəsti, limfa yolları hamısı saxlanılır, toxunur. Yəni, hal-hazırda da bir çox elə pasientlərimiz var ki, ailə qruplar, uşaqları var, süd veriblər, yəni heç bir problem. Müddət vacibdirmi? Məsələn, liposaksiya, abdominoplastikadan sonra hamiləliyi planlaşdırmağın müddəti neçə ay keçməlidir və yaxud da ki, silikonlar, eyni zamanda sinə, süd vəzi əməliyyatlarından neçə müddət sonra biz laktasiyon dövrə girə bilərik? Bunda müddət varmı? Orada müddət əsas orqanizmdə yara sağalmasından asılıdır. Yara sağalma prosesi 3 həftədən 6 aya qədər davam edir. Yəni, hətta daha bir artıq ola bilər, yəni orqanizm asılı olaraq. Ona görə müəyyən olunmuş tarix 6 aydır. 6 ay müddətində hamilə qalması və yaxud da ki, zətən o hamiləlikdən sonra onun laktasiya dövrü olacaqdır. Hamiləlik olarsa, hormonal dəyişik olduğu ona görə prolaktin hesabında süd vəzinin axarları da genişləməyə başlayacaq və onun əldə olunan effekt nisbətən itmiş olacaq. Onun görə toxumaların bərpa müddəti 6 ay, maksimum 9 ay. Bu müddəti qorunması məsləhət olunur. Günümüzdə sözsüz ki, sizin də icra etdiyiniz bütünlükdə estetik cərrahiyyədə istədiyimiz kimi liposaksiya olsun, abdominoplastika və yaxud da bədən şəkilləndirmə, üzdəki hər hansısa bir estetik toxunuşlar. Amma sözsüz ki, belə dedik, bunların hər biri sizin sevərək gördüyünüz işlər, əməliyyatlardır. Daha çox etməkdən zövq aldığınız əməliyyat hansıdır? Hansı ki, nəticəsi özünüzün də belə şok düşürsünüz ki, yəni bunu biz mi bacardıq? Bu işin uğura gedən tərəfi və bu işdə qalıb davam eləyən tərəfi gördüyün işdən birinci zövq ala bilməkdir. İkincisi, o işin nəticəsinin olmasıdır və pasient məmnunluğudur. Birinci, həmşə onu da qeyd edirəm ki, yəni özüm məmnun qalmayandan sonra pasient necə ondan məmnun qala bilər. Ona görə işin nəticəsi uğurlu olursa və ondan məmnun oluramsa özüm. Bütün əməliyyatlar. Bütün əməliyyatlardır. Yəni, fərq etməz. O işdə sən artıq öz dünyan olur, öz aləmin olur və orada olan öz enerjini verirsən. Yəni, hər insanın öz
bioelektrik bir sahəsi var, enerji sahəsi var. Artıq o əməliyyat vaxtı mən inanıram ki, orada pasiyent və həkimin ortaq bir enerji toplamı olarsa, orada da uğurlu bir iş ortaya çıxar. Sözsüz. İzləyicilərimizdən bir izləyicimiz var. Mələk xanım Səfərənsi, aha, xəttə qoşulmağını istəyir. Hər vaxtınız xeyir olsun, Mələk xanım. Hər vaxtınız xeyir olsun. Mənim həkimə bir sualım var idi. Bəli, buyurun. Mənim 25 yaşım var. Üz gərmə əməliyyatı eləmək istəyirəm. Bu yaşda eləyə bilərəm, yoxsa hələ tezdir? Sualınız var mı, xanıma? Xeyr, xeyr. İzləmədə qalın, Mələk xanım. Üz gərmə əməliyyatı, üzün 3 şöbəsi var. Aşağı, orta, yuxarı üz şöbələri. Baxır xanımda hansı nahiyyələrdə nə dəyişiklik var və nə dəyişiklik kökəli barıqlıyıb. Aha, yəqin ki, orta və aşağı şöbələrdə dəri sağlanması və boşalması daha çoxdur. Bunun üçün yaş göstərişi yoxdur. Yəni, hər bir yaş dövründə, xüsusən yetkinlik dövründən sonraki müddətdə 18 yaş üzəri üz gərmə və üzdə bütün bir əməliyyətlər icra eləmək olar. Yəni, qulaq xətt boyunca izi bilinmədən bir əməliyyəti icra olunur və normal həyatın davam edir. Orada olan əzərlərdir, sımas toxumalar deyilir, bağlardır, onlardır, artıq dəri götürülür. Yəni, heç bir yaş önəmi yoxdur əməliyyət üçün. Mən istəyəcəm, bizim dəyərlimiz Abbas doktorun əlaqə nömrəsini qeyd edəyim. Hansı ki, Abbas İmanovun əlaqə nömrəsi aşağıda qeyd olunsa da, mən də şifahə səsləndirəm ki, 050-478-1133 nömrəsini əlaqə saxlayıb, canlı yəmə qoşula bilməyən izləyəcəyimiz rahatlıqla ünvanı haqqında, iş yeri haqqında, eləcə də bütün suallarını rahatlıqla ünvanlaya bilər. Aşağıda eyni zamanda sosial şəbəkə ünvanında qeyd olunur ki, siz də rahatlıqla üst tutub müraciət edə bilərsiniz. Qeyd eləmək istəyirəm ki, suallarımız var. Sizinə kiçiltmə əməliyyatı eləmək istəyir izləyicimizin biri. Eləmək olar mı, olmaz mı? Onu soruşur. Daha az öncə əslində biz bu haqda danışdıq. Yəni, subay xanımlar da icra eləyə bilər. Bəli, icra eləyə bilər. Az öncə bu haqda geniş-geniş danışdıq, dəyərli izləyicimiz. Bəli, bəli. Süd vəzinin o normal bir anatomik hissəsi var ki, məsələn, orta vidacı bir çıxır var, oradan bir 18-21 santı bir normal bir yeri var. Süd vəzinin döş və məmə kiləsinin yerləşdiyi bir hissədir. Yəni, onun neçə santı aşağı olması onun əməliyyat həcmini müəyyən edir ki, biz onda reduksiyon olacaq, vertikal olacaqdır. Yəni, hər hansı növ mamoplastikadan asılı olmayaraq, diagnostika önəmlidir. Onun hormonal statusu, qalxanvari vəzi, prolaktinidir, hipofiz vəzidir, onun funksiyası genetikdirmi, yoxsa bir hormonal dəyişiklik hesabınadırmı, onların bilinməsi. Çünki əməliyyat olduqdan sonra belə, onda yenidən o proses gedər və döşdə, süd vəzlərində həcmdən artması və sallaması olma ehtimalını inkar etmək üçün bəzi müayinələr məsləhətdir. Amma əks göstəriş yoxdur. Yəni, sonra o ailə qurub, uşaq dünyaya gətirib, bunu süd verə bilər. Əslində, bayaq biz izləyicimizin hazırda soruşmaq istədiyi sualı efirdən öncə Abbas doktorun ətraflı müzakirə elədi. Söhbət gedir sözsüz ki, liposaksiya əməliyyatı olunub və deyir, kökəlirəm. Eləcə də deyir ki, belim incədir, hər hansı bir ətraf bölgələrim kökəlir, qollarım kökəlir və yaxud ayaqlarım, popo nahiyyəsi kökəlir. Ümumiyyətlə, yəni, düşünürlər ki, izləyəcək xanımlar bəzi hallarda hər hansı bir mən bədən şəkilləndirmə əməliyyatına getdimsə, eləcə də qarın abdominoplastika əməliyyatına getdimsə, mən nə olsa da ömrümün axırına qədər kökəlməyəcəm. Bu nə dərəcə doğrudur, doktor? Bir mənalı olaraq qəbul etməlidir pasiyentlər ki, estetik əməliyyatlar, liposaksiya, abdominoplastika çəki vermək üçün icra olan əməliyyat deyil. Bu, bədənə forma vermək üçün olan əməliyyatdır. Bəli, quruluş üçün olan əməliyyatdır. Hətta o çəki indeksi, pilləmə dərəcəsi, pasiyentin boyu bunları nəzərə alaraq biz əməliyyatımızın nə dərəcədə effekti olacağını müəyyən eləyə bilirik, yəni pasiyenti görmədən belə. Ona görə bir mənalı olaraq, yəni əgər əməliyyat olunubsa, bədən şəkilləndirmə icra olunubsa, o zaman pəhrizinə də diqqət yetirməlidir. Çünki əməliyyatdan sonra o qidalanar və qida pəhrizini diqqət etməzsə, əməliyyat olan nahiyyə deyil, digər nahiyyələr kökəlməyə başlayır. Çünki orada pi hüceyrəsi var, yenə orada depolama gedəcək. O zaman asimetrik bir quruluş inkişaf etmiş olacaqdır. Və yəni, bu da istənilən halda, nəinki Abbas doktor, heç bir dünya üzərində ən mükəmməl tanıdığınız estetik həkimin belə eləyə biləcəyiniz bir situasiya deyil. Çünki biz ağzımıza sahib çıxa bilmiriksə, qidalanırıqsa, həkim nə eləsin ona? Yəni, həkim o pilləri çıxartdı, ona görə ki,
bədənimizə bəli, forma, forma verdi, eynən. Odur, bəli, qorunub saxlanmalı. Yəni, mədə kişitmə əməliyyatı eləmir. Sadəcə doktorlar, estetik cərrahilarımız eləyirlər estetik əməliyyatlar, bədən şəkilləri əməliyyatı. İzləyicilərimizdən növbəti var. Aha, Günay xanım, hər vaxtınız xeyir olsun, Günay xanım. Xoş gördük. Xoş gördük, salam, buyurun. Salam. Salam, doktor adı Abbas Məlimə. Mən elə bir klinikada elətdirmişdim, adnoplastik elətdirmişdim. Darın farklı şeylərdən, onu götürdürmüşdüm. Elbik ki, daha da sonra 2 ildir keçir vaxtdan, amma ki, yenə bir sinirlərini bu dəfə yuxarı dış hissəsi tərəfdən elə bir qarun şiş kimidir də. Səs elə bir ki, ora paduşka qoymuşam. Aşağı ətraflarda yoxdur, yuxarı amma mədə deyim də, mədə elə bir şiş, çox şiş olur. Yeməklə aranız necədir, Günay xanım? Bəli. Qidalanmaqdan aranız necədir? İştahlısınız? Qidalanmaq super. Özünüz öz cavabınızı deyir. Təşəkkür edin zəngin üçün. Hə, Abbas doktor, sizə sualı var. İzləmədə qalın, buyurun. Sizdə əməliyyat zaman göbək yeri dəyişdirilmişdi ya qalmışdı? Bəli. Göbək yeri dəyişdirilmişdi. Yəni ki, əməli cərrahi yolla göbək yeri dəyişdirib, yəni olub. Düzdür, həmin həkimin bir əl işini xoşlamadım, çox yəni çala-çötür, əyri, simetrik halda çəki kəsilib qarımın, yəni pis bir görsənə, iki il amma keçib ucaq. Sağınız arma? Yox, sağ olun. Amma ki, yenə də ki, yəni yeni çox maraziyam da, ki, düşümün altına, ki, mədə... Yəni yuxarı səsi daha çox. Aydınlar, burada... Təşəkkür edirik Günay xanım zənginiz üçün, izləmədə qalın. Çox sağ şəkillər. İki səbəb var o dediyin narahatçının olması. Birinci, əməliyyat zamanı düz əzələ diastazının yaxınlaşdırılması məsələsi. Həmin vaxtda diastaz yaxınlaşdırılmayıb mı? Birinci şərt odur. İkinci, sonrakı müddətdə çəkisi necədir? Əgər insan dəraltı piqat hesabına yox, isorqanlar hesabına da kökəlir. Yəni, böyük pilik var, bağırsaqlar var, müsarika var. Yəni, daxil orqanı hesabına da qarın həcmi böyüyür və forma dəyişə bilir. İkinci şərt odur. Üçüncü, əməliyyəti liposaksiya ilə eyni vaxtda icra olunub. Çünki abdominoplastikada, xüsusən də epiqastriya, qabırğa üstü nahiyələri liposaksiya etmədiyiniz zaman, o zaman belə bir şeylər rast gəlinir. Əgər liposaksiya olunubsa, o zaman ehtimal daha aşağı olur. Doktor, mən nə soruşum sizdən? Həmin o dediyiniz diafragma dedinizsə? Diastaz, düz əzələnin bəli. Diastaz yığıldığı təqdirdə əməliyyatdan həmən sonra o bilinir də, yəqin ki, yox? Bəli, bəli. Əməliyyatdan dərhal sonra qarının düz olması, əzələrin tam ortada olması. Xanımın əvvəl əl işini bəyənib, sonra bəyənməməsi o zaman özümüzdən mi asılır? O zaman sonradan artıq orqanizmdə dəyişik olub da. Yəni, əməliyyatdan dərhal sonra ən azı 3 ay müddətində durum qani edirsə, sonradan dəyişiklik olubsa toxumalarda. Bu artıq orqanizmdə gedən dəyişiklikdir, kökəlmədir, daxil orqanlarda qorunmamaqdır, bəzi bir şeylərdən yaranır. Xanım soruşur ki, Aysel xanım deyir ki, 45 yaşım var, 105 kilo çəkim var, mənə estetik əməliyyat daha uyğundur, yoxsa bariatrik cərrahiyə üst tutmalıyım? 105 kilodur. Yəqin indi orada boy da önəmlidir, piləmən dərəcəsi də önəmlidir. Çünki boy və çəkiyə görə indeks müəyyən olmalıdır, neçənci dərəcə olması. Ümumiyyətlə, bütün hallarda, estetik əməliyyatlarda, xüsusən abdominoplastikalarda pasiyent ilk müraciət etdiyindən minimum 5 kilo. Maksimum 10 kilo. Məsələt olun ki, çəki verilsin. Məsələn, 105 kilo girdirsə əməliyyatsə, 100 kilona çıxa bilər. 5 kilo çəkini verəcək, amma istədiyi nəticə olacaqmı? O sual var. Yəni, estetika yalnız o forma veriləcək, qarında sallaq dəri var, o götürüləcəkdir, qarın həcmi nisbətən kiçildiləcəkdir, amma çəkini ya sağlam arıqlama olmalıdır, ya da ki, mədə balon vasitəsilə, mədə kiçiltməklə çəkisini verib, onun sonra sallaq dəriyə görə qarını forma vermək. Amma birbaşa əməliyyat onun bir o qədər istədiyi nəticəni əldə etmək çətin olacaq. Daha bir izləyicimiz soruşur ki, Abbas doktor blefaroplastika əməliyyatı icra eləyir mi göyüz qapağı deyə tanıdığımız? Bəli, bəli. Alt üst blefaroplastikalar icra olunur. O da çox tələb olunan əməliyyatı, düzdür mü doktor? Bəli, o xüsusən də bir zeyhni işlər məşğul olan pasiyentlərimiz çox olur. Diqqətlə tələb olunur. Göz üstündə dəri artıqlı olduğuna görə üst göz qapağında ağırlıq verir, daim yorğunluq hissi olur.
O səbəbdən, yəni blefaroplastika üçün müraciətlər, yəni çoxdur. Bu pasiyentləri ambulator qəbul edirik, əməliyyat edib göndəririk evə. Blefaroplastika yəni, əməliyyatı üçün oftalmoloji təhsilin olub-olmaması nə dərəcədə vacibdir? Xeyr, yəni heç bir göz müdaxilə olunmur. Heç bir, yəni üst dəri və dəraltı toxumalarda, boş birləşir toxumalarda və də paraorbital sahədə olan pi toxumalarda aparılan bir əməliyyatdır. Yəni tam təhlükəsiz və heç bir onun xüsusi bir oftalmoloji təhsil almağa ehtiyac yoxdur. Xanım qeyd edib ki, çox arıqam və ayaq əyriliyim var. Onu əməliyyat da düzəldə bilərikmi? O cür pasiyentlərə silikon, yəni protezlər olur. Bəli, əzələ al. Ayaq içi silikonlar. Ayaq içi, bəli, silikonlar olur. Dəraltı və fasiya arasına. Orada yenə asılıdır əyriliyin dərəcəsi, iç nahiyədə olan bucaqlar, diz baldır nahiyədəki məsafə və nə dərəcədə dəyişiklik istəyir. Çünki orada olan silikonun ölçüsünü həddən artıq təyin olunarsa, yerləşdirilərsə, o zaman damarlara təzyiq göstərir və ayaqda qan dövran pozub, dəridə qaralmalar, ləkələr əmələ gələ bilər. Ona görə yəni, müəyyən olmalıdır. Ən uyğun təyinatı protez, silikon. Sözsüz ki, bu haqda da sualları olan izləyəcəyimizə mən qeyd edirəm ki, doktorumuz Doktoras Klinikasında çalışır. Sumqayıt şəhərində, Gənclər şəhərimiz olan Sumqayıt şəhərində yerləşən Doktoras Klinikasında pasiyentlərini qəbul edir. Amma istənilən halda əlaqə nömrəmizlə birinci növbədə əlaqə saxlamağınız daha çox tövsiyə olunandır. 050-478-1133 nömrəsindən əlaqə saxlayıb müraciət edə bilərsiniz dəyərli izləyəcəyimiz. İzlərdən soruşurlar. İzlərin yox eləmək üçün hansı vasitələrdən istifadə edə bilərəmmi, soruşur xanım. Əməliyyatdan sonraki yəqin ki, çapıq izləridir. Ona görə istifadə olunan məsləhət bilinən mazlar, yəni dərmanlar, plastlar, yəni belə bir şey, applikatorlar var. Amma onların effektini neçə illər içində, yəni mən onu görmürəm, yəni 10-20% effekt verər, verməz. Əgər kobud çapıq əmələ gəlibsə, o zaman orqanizmin kollagena sistemi deyilir, onu biraz tənzimləmək lazımdır. Ferment preparatlar var adətən, onu təyin edirik pasiyentə. 2-3 həftə o preparatı qəbul edir, sonra biz o çapığı təzəliyirik. Yəni, əməliyyat edib götürüb yeni bir tikiş təyin olunur. O da o demək deyil, əməliyyat eləmişə yenidən əmələ gəlməyəcək, gələ bilər. Amma çara yolu bir həb təyin edib yara sağalmanı uyğunlaşdırılmaq, stimulyasiya etmək və təkrarlı əməliyyatlə normal bir iz vermək. Doktor, günümüzdə ceyran göz, bütün xanımlar ceyran göz olmaq istəyir. Bu saçın içində səfənsə, necə olur ümumiyyətlə o dartılmaq? Badəm göz adını bəli elə. Üzün üst, üçdə bir hissəsi dartılır, yoxsa necə olur ümumiyyətlə o gedişat? Burada da yenə müraciətlərdə bir yanlışlıq nə məsələsi? Badəm göz, üst göz qapağı, blefara, üst, alt. Bu, göz ətrafında olan icra, olan əməliyyatdır və gözün bucağı dəyişilir. Əzəllər kəsilərək yuxarı paraorbital sümüyə fiksə olunur, gözün quruluşu, forması dəyişir. Və yaxud da üstdən blefar olar, dərini götürərək, artıq dərini götürüb forma verirsiniz. Bu, qaş və qaş ətrafı bucağa heç bir təsir yoxdur. Yaxud, yəni, qaşı dikiləşdirmək, rudidektomiya əməliyyəti deyilir, alın gərmə əməliyyəti deyilir. Bu əməliyyətlərin də icrası nəzərə alırsa, o zaman saç içində endoskop olan girilərək qaş qaldırmaq və qaş ətrafında olan dərinin fiks etməsi əməliyyəti olunur. O artıq endoskopik əməliyyət? O endoskopik, bəli, saç içindən bəli icra olunur. Saç içindən aparılan əməliyyətdir. Onda heç iz də qalmır. İz qalmır, bəli. Nəyə görə? Çünki saçlar müəyyən həmin o yerlərdən təmizlənir. Orada müəyyən həmin o estetik tikişlər olur. Daha sonra saç olur. Bir onda 5-2 santi kəsiklərlə daxil olunur. Orada olan dəyişiklik 1-10-1 santi civarında toxumanı çəkmək olur. Çünki o əzələni kəsib yeri bərpa etmək olmur. Amma badəm göz dediyimiz əməliyyat paraorbital, yəni göz ətrafı sahədə aparılan əməliyyatdır. Orada da iz bilinmir, əməliyyat olunur, pasiyent göndərilir. Biz bugün üzdən danışdıq, keçdik bədənə, bədəndən danışdıq, keçdik ayaqlara. Biz izləyicimiz qoşa bilirikmi onu xəttə? Aha, problem deyil. Deməli, xanım soruşur ki, bizim deyirəm qadından dərdi pisəri qutarmır. Xanım soruşur ki, 50 kiloyam, yəni arıq bir xanımdır. Amma ayağımda sellütlər həddən ziyadə çoxdur. Ümumiyyətlə, əməliyyatla sellütü yox eləmək olurmu hər hansısa bir toxunuşla və ya kökücəyirə ilə? Sellüt, yəqin dəridə hamiləliklər olubdur. Hamiləlikdən sonra böyük ehtimal dəridə ödem və boşalmalar olubdur. Bunu budu gərmə deyə əməliyyatla icra etmək olur. Budun içində
kəsik aparılarak artıq dərini xaric edirsən və tikişlə bərpa edirsən. Yəni dəri boşluğunu aradan qaldırmaq olur. Bir elastikliyini artırmaq olur. Yəni kəsiklə müraciət əməliyyat eləmək olur. Başqa cürə. Həmin nahamarlıq, hansı ki ayağın arxa tərəfində və yaxud popu nahiyədə nahamarlıq olduğu təqdirdə ora hər hansı bir inyeksiyon müdaxilə nəsə eləmək olur mu? Yox, orada əgər dəraltı piqat inkişaf etmiş pasientlərdə liposaksiya ilə müəyyən bir lipolazerlə müəyyən bir effekt almaq olur. Amma çəki aşağı və dəri boşluğu varsa, bu pasientləri yalnız kəsiklə korreksiya etmək olur. Mən istəyərdim ki, bugünkü mövzumuzla bağlı bugün çox şeylərdən danışdıq. Dəyərli izləyəcəyimiz, efirə qoşula bilməyən izləyəcəyimizdən üzrxahlıq eləyirik. Necə deyərlər və 050-478-11-33 nömrəsi sizlərin xidmətinizdədir dəyərli izləyəcəyər. Hansı ki, istər ümumi cərrahiyamıza, istərsə də estetik cərrahiyaya müraciət üçün. Ümumi cərrahiya nəyə görə? Çünki günümüzdə ödlə də bağlı müraciətlər çoxdur. Doktorumuz Tanya izləyicimiz ödlə bağlı sual verdi, amma bugün proqramımız başqa istiqamətdə olduğu üçün inşallah sezonuna sentyabrda böyük məmnuniyyətlə doktorumuzu dəvət eləyəcəyik. O da dəyərli zamandan ayırar gələr və bu istiqamətdə sizlərin suallarınızı cavablayar. Amma bugünkü estetik mövzularla bağlı istəyərdim, dəyərli tövsiyələrinizi verəsiniz. Elə mövzumuz ta elə pasientlərə çatdırmaq istərilən, yəni bir təlimat, məlumat xarakteri olmağı yaxşıdır ki, elə onu da vurğulamaq istəyərdim ki, kim estetik əməliyyat düşünürsə, öncədən onu bilsin, qəbul eləsin ki, bu əməliyyat sağlamlıq üzərindən aparılan, bədənə forma şəkili verilən bir əməliyyatdır. Xüsusən də liposaksiya və abdominoplastika çəki vermək üçün deyil və əməliyyatdan sonraki çapıqlar məsələsi iz qala bilər. Heç bir həkim onu deyə bilməz ki, bu izsizdir, bu lazerlə əməliyyatdır. Yəni, bəzi o həqiqəti qəbul olunmaq məsələsi var. Bəzən bizdə həqiqətin istənilir ki, həqiqət deyilməsin. Amma sonradan bir sorunlar, biraz narahatlıqla, problemlər yaranır. Öncədən bunlar bilinməlidir. İkinci, təşəkkür edirəm sizə və bütün xalqımıza sağlam, gözəl, xoş ömür arzu edirəm. Qarşında Qurban bayramı gəlir, doktor. Mən də hər kəsini təbrik edirəm. Allah hamını qurbanını qəbul eləsin. Amin, amin, amin. Bayramınız mübarək olsun. Təşəkkür edirəm, doktor. Sizə minnətdarıq dəvətinizi qəbul edib gəldiyiniz üçün. Dəyərli izləyəcəyiniz qonağımız, həkim ümumi və estetik cərrahımız Abbas doktor İmanov idi ki, sizin də düşünürəm suallarınız cavablandırıldı. Əgər hər hansı bir əlavə sualınız yarandısa, qaldısa, rahatlıqla qeyd olunan əlaqə nömrələrinə əlaqə saxlaya bilərsiniz. Hal-hazırda fasiləmizə keçid alırıq. Proqramımız hal-hazırda canlı yayımlanırdı. Proqramımızın ikinci yarım hissəsi isə öncədən çəkilmiş olan bir proqramdır. Ona görə məni başqa obrazda gördüyünüz təqdirdə belə heç də həyəcan keçməyin. Proqramımızın ikinci yarım hissəsinin qonağı isə onkoginekoloq Aynur xanım Pənahovadır. Və qeyd edeyim ki, proqramımız bugünlük öz işini yavaş-yavaş yekunlaşdırır. Qismət olsun. Gələn həftə eyni vaxtda görüşmək ümidi ilə özünüzdən müğayət olun. Xudahafiz. Qüsursuz NİT Mərkəzi öz psixoloji, loqopedik, refleksoloji, duysal terapiya sistemi ilə xidmətlərinizdədir. Sumqayıt və Bakı filiallarımızda xidmətlər hər zaman eyni xidmət və eyni proses şəklində gedir. Həftənin yalnız şənbə günləri Sumqayıt filiallarımızda qəbullarımı edərək uşaqların proqramlarını tərtib edib qururam və mərkəzimin dəyərli, diplomlu mütəxəssisləri isə öz uğurlu nəticələrini isə davam edirlər. Aynur Pənahova, xüsusi prezident təqaüdçüsü olaraq Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində ali təhsil aldıqdan sonra universitetin onkoloji klinikasında internatura üzrə təhsilə də yiyələnmişdi. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə mütəmadi olaraq müxtəlif illərdə yerli və xarici ölkələrdə təşkil olunmuş bir çox elmi praktika konferans, seminar və tədbirlərdə iştirak etmişdi. Həmçinin Türkiyə Hacettepə Universitetində Blokhin adına Rusiya Onkoloji Elmi Təhqiqat İnstitutunda, Innsbruck Universitetində və digər prestijli xarici təhsil ocaqlarında müvafiq ixtisaslaşma kurslarını da müvəffəqiyyətlə bitirmişdi. Hər zaman tibbi biliklərini təkmilləşdirməklə yanaşı, ən çağdaş yenilikçi tibbi üsul və cihazların tətbiqi ilə də seçilir. 12-dən çox məqaləsi yerli və xarici tədris metodiki vasitələrində çap olunmuşdu. Onkologiya ixtisasında tibb üzrə fəlsəfə doktoru elmi adına yiyələnmişdi. Tibb Universitetinin asistenti pedaqoq, tibb üzrə fəlsəfə doktoru,
Cərrah onkoginekoloq Aynur Pənahova artıq 12 ildir ki, Azərbaycan Tibb Universitetinin onkologiya kafedrasında pedagog kimi fəaliyyət göstərməklə yanaşı, onkoloji klinikanın ginekologiya şöbəsində onkoginekoloq vəzifəsində də çalışır. Qısa bir fasilənin dərhal sonra qaldığımız yerdən davam edir dəyərli izləyəcəyiniz. Bugün biz çox maraqlı mövzulara toxunduq ki, proqramımızın ikinci hissəsində də ən az birinci hissə qədər maraqlı bir mövzumuz və çox da dəyərli qonağımız var ki, istəyirəm sizləri çox maraqlı mövzumuzu təqdim edim artıq günlərdir anonslardan gördüyünüz qədərilə və bunu da qeyd edelim ki, mövzumuzu daha sonra qonağımızı təqdim edəcəm. Daimi izləyicilərimiz artıq bilirlər ki, hər həftə qadınların reproduktiv orqanlarının sağlamlığından biz danışırıq və hər həftənin 3-cü gündə bizim dəyərli ginekoloqumuz studiyamızın qonağı olur ki, bugün biz daha çox başqa bir istiqamətdən danışacağıq. Hansı ki, mütəmadi olaraq bizim mütəxəssislərimiz sayəsində həm özümüz maarifləndiririk bu sahədə, həm də ki, izləyicilərimizi qonaqlarımızın sayəsində maarifləndirməyə çalışırıq. Bugün də mövzumuz aktual, qonağımız isə öz sahəsi üzrə ən tələbatlı peşəkar mütəxəssislərdən biridir ki, sizləri çox intizara saxlamadan mövzumuzu qeyd edelim. Mövzumuz qadınlarda yaranan ümumi onkoloji xəstəliklərin 15%-ini təşkil edən və statistik dəyərləndirmələrdə ön sırada dayanan uşaqlıq cismi xəstəliyinin xərçəngi xəstəliyindən danışacağıq dəyərli izləyicilərimiz. Hansı ki, qonağımız Azərbaycan Dövlət Tibb Universitetinin assistenti, pedagog, tibb üzrə fəlsəfə doktoru cərrah, onkoginekoloq Aynur xanım Pənahova studiyamızın qonağıdır. Xoş gəlmisiniz Aynur xanım. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun. Sizi studiyamızda görmək çox xoşdur bizə. İstəyərdim ki, elə izləyicilərimizi çox intizara saxlamadan birbaşa mövzumuza keçdik. Amma mövzumuza keçməzdən öncə mən sizdən ilk öncə xahiş edəcəm ki, proqramımıza nəzərə alsaq ki, regionlardan, ucqar kəndlərdən, evdar xanımlar, tibbi təhsil olmayan insanlar izləyirlər deyə Tibb Universitetindəki elmi cümlələri qoyaq bir kənara. Xalqın anlayacağı, bizlərin anlayacağı bir tərzdə, yəni izləyicilərimizi maarifləndirməyə çalışaq sizin sayənizdə. Nədir ümumiyyətlə uşaqlıq xərçəngi? Uşaqlıq xərçəngi uşaqlığın daxili qatı olan endometriumun bədxəstəli zədələnməsidir. Buna uşaqlıq cismi xərçəngi və yaxud endometrium xərçəngi də deyilir. Qadınların cinsiyyət orqanlarının xəstəlikləri yer xərçəngi arasında birinci yerdə durur və daha qənaətbəxşdir. Proqnozu daha müsbət xərçəng növlərinə aiddir. Yaranma səbəbləri hansılardır məsələn Nur xanım? Niyə yaranır insanlarda, qadınlarda? Yaranma səbəbləri bütün onkoloji xəstəliklərdə olduğu kimi uşaqlıq cismi xərçənginin də yaranma səbəblərində müxtəlif hipotezlər irəli sürülür. Yəni burada ən başlıca rolu hiperestrogenemiya, endokrin və metabolik pozğunluqlar rol oynayır. Yəni bu xəstələrin 70%-ində bu xəstəliklərə rast gəlindiyi üçün belə bir fikirlər irəli sürür ki, hiperestrogenemiya nədir? Yəni qadınlarda qadın hormonu deyilən estrogen normadan artıq olmasıdır ki, bu da müxtəlif atiklik, atipik qanaxmalara səbəb olur. Həmçinin gələcəkdə müxtəlif şiş xəstəliklərinin yaranmasına səbəb olur. Xəstəlik hansı əsas əlamətlərə, belə deyək, hansı göstəricilərdən bilə bilərik ki, bizdə uşaqlıq cismi xərçəngi var və biz müraciət eləməliyik onkoginekoloqumuza? Əsas əlamətləri hansılar? Bəli, belə deyərdim ki, bütün qadın cinsiyyət orqanlarının ilkin əlaməti olaraq uşaqlıq qanaxmalarından biz danışarıq ki, burada da uşaqlıq cismi xərçəngi gündə də ən çox qanaxmalara rast gəlinir. Atiklik və atipik olurlar bu qanaxmalar. Yəni ki, menorragiya və metrorragiya tipli qanaxmalar. Yəni menorragiya sizin dediyiniz kimi sadə dildə desək, aybaşının qanaxmalı gür olması və siklin 3-5 gündən artıq olmasıdır. Metrorragiya isə 2 aybaşı arası qanaxmaların olması və aybaşı siklinin 21 gündən az olmasıdır. Yəni, həmçinin gecikmiş mərhələlərdə ağrı, qarın aşağı nahiyəsində cinsi əlaqə zəmanı olan ağrılar, kompresiya hissi, təzik hissindən xəstələr daha çox şikayətlənirlər. Bu isə həmin o patoloji törəmənin kiçik çanağı doldurması və qonşu orqanları, sinirləri sıxmasına əsasən baş verir. Yəni, qadınlarımızda hər hansı bir qanaxma olan və yaxud da ki, yaşlı menopauza dövründə olan qadınlarda uşaqlıq yolundan hər hansı bir qanlı ifrazat gələrsə, onlar onkoginekoloqa müraciət edərək uşaqlıq cismi xərçəngini inkar etməlidirlər. Bu problemlərə, daha doğrusu bu risk qrupundan daha çox kimlər daxildir? Aha. Risk qrupuna belə deyək ki, uşaqlıq cismi xərçəngi ümumiyyətlə yaşı 50-dən yuxarı olan qadınlarda daha çox rast gəlinir. Bəli, yəni ki, daha çox yaşlı qadınlarda və qadınların
60-79 yaş arasında bu xəstəliyin 40-45% sayı artmışdır. Artım müşahidə olmuşdur. Bəli. Və risk faktorlarına daha çox piylənmə, hipertoniya və şəkərli diabeti olan xəstələr daha çox bu kontingentə daxildir. Bəli, risk qruplarına daxildir. Bunların hamısının kökündə estrogen çoxluğu, yəni hiperestrogenizm durur. Yəni ekzogen və endogen səbəblərdən hiperestrogenizmi olan qadınlar, doğmayan qadınlar, polikistozlu qadınlar daha çox bu risk qrupuna daxildirlər. Aha, aydındır. Ümumiyyətlə, uşağı cismi xərçəngi qadın cinsiyyət orqanlarının bədxasiyyəli törəmələri arasında birinci yerdə dayanır qeydlədiyimiz kimi. Xəstəliyin bu qədər yayğın xarakter daşımasını artıq illərdir bu sahədə sizlə nə əlaqələndirirsiniz? Bəli, risk faktorlarından göründüyü kimi qadınların qidalanmasına nəzarət etməmələri, onların daha passiv həyat tərzi keçirməkləri, idmanla məşğul olmamaqları, onlarda estrogen... Qidalanma önəmlidirmi? Əlbəttə, qidalanma önəmlidir. Çünki piylənmə olanda qadınlarda pi depolarında daha çox estrogen toplanır. Bu isə gələcəkdə bədxəstəlikli xəstəliklərin əmələ gəlməsini təkan verir. Bəli, ona görə və şəkərli diabetin bütün dünyada artmasını nəzərə alır. Demək olar, deyə bilərik ki, bu xəstəlik bu səbəblərdən daha çox artım müşahidə olunur. Xəstəlik bədxəstəlik törəmi olaraq öz strukturuna görə standart tipdə olur, yoxsa hər hansı başqa növlərə bölünürmü? İki tipi vardır. Çox qısa deyəcəm ki, estrogendən asılı olan və yaxud da ki, hiperplaziya tipi birinci tip və atrofik tip olan ikinci tipə aiddir. Birinci tip adından gördüyü kimi estrogenə bağlı endometriumda baş verən hiperplastik dəyişikliklərə əsasən uşaqlıq cisminin adenokarsinoması inkişaf edir. İkinci tipdə isə daha çox atrofik endometrium fonunda daha çox yaşlı qadınlarda rast gəlinir. Bunun isə proqnozu qeyri-qənaətbəxşdir. Bunlara isə uşaqlıq cisminin serroz karsinoması, vəzli karsinoma və digər növlər aiddir. Yəni, bunların gedişi, bunların proqnozu daha qeyri-qənaətbəxşdir. Ümumiyyətlə, xəstəliyin diaqnostikasında hansı müayinə metodikalarına istifadə olunur? Aha. Müayinə metodikasında... Diaqnostikası necə aparılır? Bəli. Belə deyərdim ki, hər hansı bir klinik simptom özündə aşkarlayan qadın ginekoloqa müraciət etməlidir. Müxtəlif ginekoloji kompleks müayinələrdən keçməli, əsasən ultrasəs müayinəsi olunmalı və endometriumda hər hansı bir dəyişiklik, patologiya, hiperplaziya aşkar olunarsa endometriumun biopsiyası aparılmalı və verifikasiya olunmalı və patohistoloji müayinənin nəticəsində son patohistoloji diaqnoz qoyulmalı, əsas həlledici diaqnoz qoyulmalıdır. Mən indi biopsiya haqqında məlumat vermək istərdim ki, müxtəlif biopsiya üsulları vardır ki, pipel biopsiya, endometriumun kirotajı və kiçik invaziv histereskopiya üsulu vasitəsilə endometriumdan alınan materialın patohistoloji müayinəyə göndərilir və orada verifikasiya olunaraq və son diaqnoz qoyulur. Həmçinin ağciyərlərin KT müayinəsi və kiçik çanaqda MRT müayinəsi olaraq bu şişin yayılma dərəcəsi aşkarlanır və müvafiq müalicə üsulu seçilir. Bir çox ginekoloji xəstəliklər, hələ-hələ onkoloji xəstəliklər gecikmiş mərhələdə müraciət olunur, yəni gecikmiş mərhələdə aşkarlanır. Bəs uşaqlıq cismi xərçəngi danışdığınız bugünkü mövzumuz adətən şəxsi təcrübənizdən olaraq soruşmaq istəyərdim ki, gecikmiş mərhələdə müraciət olunur, yoxsa erkən müdaxilələr olur? Uşaqlıq cismi xərçəngi digər xərçənglərə nisbətən daha erkən mərhələlərdə müraciət edirlər xəstələr. Çünki klinik əlamətlər daha erkən mərhələlərdə ortaya çıxır və xəstələrin həkimə müraciət etməsinə bir təkan verir. Və belə deyərdim ki, hər hansı bir qadın özündə klinik simptomları müşahidə edərlərsə, onlar həkimə müraciət edərək endometrium xərçənginin inkar etməlidirlər. Yəni, onlar bu qanaxmanın adi ginekoloji xəstəliklər səbəbindənmi, ya uşaqlıq cismi xərçənginin səbəbindənmi yaranmasını ayırd eləməlidirlər, aşkar edib müvafiq müalicə almalıdırlar. Sözsüz ki, hər bir problemdə, hər bir xəstəlikdə birinci diaqnostika olunur və qeyd elədiyiniz kimi diaqnostika müalicənin 50%-ni daha çox etibarını təşkil edir ki, yəni bu da bir baş olaraq müalicə istiqamətini təşkil eləmiş oluruq. Uşaqlıq cismi xərçənginin yaraması səbəb ola biləcək endometriyanın hansı fonu və yaxud da xərçəngönü xəstəlikləri vardır, soruşmaq istəyirəm. Uşaqlıq cisminin fon xəstəliklərinə endometrium hiperplastik
hiperplaziyası və polipləri aiddir. Xərçən günü xəstəliklərinə isə endometrium atipik hiperplaziyası və displaziyaları aiddir. Bunlar isə gələcəkdə endometrium xərçənginə keçə bildikləri üçün vaxtında onları aşkarlayıb, onları müalicə etmək lazımdır. Uşağın cismi xərçənginin metastazlaşması hansı formada olur və yaxud da bu nə dərəcə ciddi yanaşılması gərəkən mövzudur? Aha. Demək, bütün şiş xəstəliklərində olduğu kimi uşaqlıq cismi xərçənginində də metastazlaşma, hematogen və implantasyon yolla baş verir. Limfogen yolla uşaqlıq cismi xərçəngi kiçik çanaq limfa düyünlərinə, qasıq, qalça limfa düyünlərinə və paraorta limfa düyünlərinə metastaz verirlər. Hematogen yolla, yəni qan vasitəsilə ağciyərlərə, qaraciyərə və sümüklərə metastaz verir. İmplantasyon metastazlaşma vasitəsilə isə perimetruma və qonşu orqanlara, həmçinin visceral peritona və böyük piliyə metastaz verməkləri baş verir. Ümumiyyətlə, bu uşaqlıq cismi xərçənginin müalicə metodikası necə aparılır? Yəni, mütləq göstərişdə əməliyyat, yoxsa dərman terapiyalarından da müalicə eləmək mümkündürmü? Müalicə üsulu, cərrahi müalicə, şüa terapiyası, kimyəvi terapiya və hormonoterapiyadan ibarətdir. Ümumiyyətlə, müalicə sxemi bu müalicə üsullarından hər hansı biri və ya bir neçəsi kombinə olunmuş kompleks şəkildə şim variantından, yayılmasından və mərhələsindən asılı olaraq yəni ya tək şəkildə, ya bir yerdə aparılır. Aha, kompleks şəkildə. Mən izləyicilərimizə qeyd edim ki, qonağımız bu sahədə artıq illərdir fəaliyyət göstərir və yeni qoşulan izləyicilərimiz üçün qeyd edim ki, qonağımız Azərbaycan Dövlət Tibb Universitetinin assistenti, pedaqoq, tibb üzrə fəlsəfə doktoru, cərrah, onkoginekoloq Aynur xanım Pənohovadır ki, canlı yayıma qoşula bilmirsiniz dəyərli izləyicilərimiz bugün, amma canlı yayıma qoşula bilmədiyiniz üçün aşağıda Aynur xanımın şəxsi əlaqə nömrəsi, sosial şəbəkəsi hamısı qeyd olunur ki, siz də rahatlıqla müraciət edə bilərsiniz və suallarınız varsa özündən suallarınızı cavablandırmasını xahiş edə bilərsiniz. Müalicəsindən qismən danışmış olduq. Müalicədən sonra nələrə diqqət eləmək vacibdir ki, xəstəliyin profilaktikası məqsədindən bu həyata keçirilsin və xəstəlik yenidən qayıtmasın. Aha. Müalicədən sonra 5 il ərzində bütün onkoloji xəstələrdə olduğu kimi mütəmadi olaraq xəstələr bizə müayinələrə, kontrollərə gəlməlidirlər. Profilaktik. Profilaktik olaraq isə uşaqlıq cisminin fon və xərçəngönü xəstəlikləri vaxtında aşkarlanıb müalicə olmalıdır. Həmçinin risk faktorları aradan qaldırmalıdır. Xəstələr daha çox yaşayış tərzinə, bədən çəkilərinə, müxtəlif somatik xəstəlikləri varsa onların müalicəsinə nəzarət etməlidirlər. Bizi izləyən dəyərli izləyəcəyimizə, ələxsusa sözü ki, xanımlarımıza, çünki biz bugün xanımlarımızda yaranan problemlərdən danışırıq, hər birimizə nə kimi tövsiyələriniz var? Tövsiyələrim odur ki, regulyar olaraq ən azından 6 aydan bir, ildə bir ginekologa müraciət etsinlər. Hər hansı bir müayinə üsulları, ginekoloji müayinələrdən, kolposkopiya müayinəsi, ultrasəs müayinəsindən keçərək gələcəkdə və uşaq gələcəkdə yarana biləcək xəstəliklərin qarşısını alsınlar ki, özlərinə qarşı biraz daha məsuliyyətli olsunlar. Ümumiyyətlə, biz xalq olaraq bütün evdə, övlada, həyat yoldaşımıza hər şeyə vaxt ayırıq, həqiqətən də özümüzdən başqa. Amma sözü ki, zamanında müraciət eləsək, zamanında dediyiniz kimi ildə bir dəfə profilaktik məqsədlə ginekoloq qəbulunda olsaq, heç də sonradan xərçəng xəstəliyi və yaxud da dediyimiz bu uşaqlıq boyunu, uşaqlıq cismi xərçənginə rastlaşmış olmarıq. Çox təşəkkür edirik sizə dəstək qəbul edib gəldiyiniz üçün və bugün düşünürəm ki, bir çox şeylər öyrənmiş olduq dəyərli izləyəcəyimiz sizinlə birlikdə. Elə mən özüm də bir çox mövzuları öyrənmiş oldum və bu sahədə də maariflənmiş olduq. Həftəki 5 gün saat 3-4 aralığında mən Gülnar Səhliyarlığın təqdimatında və mənim bir çox sahələrdən, bütün sahələrdən deyərdim. Yəni elə bir sahə yoxdur ki, o sahədən danışmayaq. Bugün isə dəyərli onkoginekoloqumuzla birlikdə çox maraqlı mövzudan danışdıq ki, sonda yenidən təqdim eləmək istəyirəm. Qonağımız Azərbaycan Dövlət Tibb Universitetinin assistenti, pedaqoqumuz, tibb üzrə fəlsəfə doktoru, cərrah, onkoginekoloq Aynur xanım Pənohova idi ki, gözəl bir proqramın sonuna doğru gəldi. Bugünlük, hətta bu həftəlik proqramımızın sonuna gəldi. Qismət olsun, gələn həftənin ilk iş gündə sizlərin qarşısında olacaq. Özünüzdə müğayət olun, hər zaman sağlam olun. Hələlik.